Gəlsin Tofiq müəllim cavab versin. Belə şey olar. Və biz Azərbaycan vətəndaşı, hüquqlarımız var bizim. Niyə tapdalıyırsınız? Vətəndaşlar 6 ildir aldıqları evlərinin hələ də təhvil verilməməsi ilə bağlı AV Parkdan şikayətçidir. Onlar deyir ki, bina 2018-ci ildə tam təhvil verilməli idi, lakin tikinti işləri hələ də bitməyib. Hazır olan digər 3 binadakı mənzillərin açarları isə vətəndaşlara verilmir. 2018-in fevralında gəldim pul ödəməyə, binaya baxdım ki, binanın ilk dəfə necə görmüşdümsə 3-cü mərtəbədə, elə də qalıb, tikinti dayandırılıb. Maraqlandım, dedilər, vergi cərimə yazıb, maddi problemimiz var, ona görə ödəyə bilmir, tikə bilmirik. Tikinti getmir, inşaat getmir. Mənzillərin pulunu ödəmişik, kreditlə ödəyən var, daxili kreditlə, bank kreditlə ödəyib qutaran var. Mənzilə ilə qalıb tikinti getmir. Hər dəfə gedəndə bir səbəb görsədik ki, qısa müddətdə təhvil veriləcək, veriləcək, amma verilmir. 5 ildir uca artıq da almışıq binanı. Nəqdi də pul ödəmişəm, evi tikmirlər. Nə nəqd ödənişin tikilişini eləmir, nə də ki kreditlə ödənişlər. Heç birini yubadırlar. Məsələ ilə bağlı AV Parkdan vətəndaşlara bildirilib ki, tikintinin başa çatdırılması üçün pulları yoxdur. Demək olar ki, 75% nəqd pulunu ödəniş elibdir. Bu da geri qalan 20-25% var. Şansı daxil krizisindəndir pulları. Onlar da bəzilər deyirlər ki, ödəmirlər və ödəməməlidir. Bu 3 il ərzində bu ödəyib, 3 ildən artıq yenə 3 il keçir. Bu adam kiraya pulu versin, bura ödənişini eləsin. Vaxtında evini təhvil versəydi, o evinə girərdi, əlində olan kiraya pulunu verərdi, bura ödənişini eləyərdi. Səbəb kimi çox primitiv səbəblər gətirirlər. Pulumuz yoxdur. Abşeron rayonunda, edası Astarada, Səhəm, Lənkəranda təzəliyizə kompleks tikdilər. Tofiq Heydarov. Kompleks tikdi, bəs yaxşı pul yoxdur, hardan tikilir? Onuncu mərtəbədir mənim mərtəbəm, yoxdur mərtəbə. Mən göyə baxıram və deyirəm ki, mən orada yaşayacağım. 6 ildir mən qalmışam küçələrdə. Niyə mən, Tofiq Heydarov yiyib bizim pulları, tikmir evləri, yoxdur. Hər gün biz gəlib yoxluyuruq. Heç bir tikiliş yoxdur. İndi görüblər ki, biz yığışmışıq, gəliblər, hə, indi nəsə işləyirlər, göyə adamları töküblər bura, işçi də yoxdur.